Ermənistan tərəfindən bir müddətdir ki, iki ölkənin sərhədyən ərazilərində qəsdən gərginliyin artılması siyasəti həyata keçirilir. Bu barədə Xarici İşlər Nazirliyinin yaydığı məlumatda bildirilib. Bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat qrupunun Azərbaycan ərazisinə keçməsi və ərazinin minalama və digər diversiya cəhətləri terror təxribat əməli kimi qiymətləndirilir. Azərbaycan Ermənistanın illər ərzində bastırdığı minalardan əziyyət çəkdiyi halda Ermənistanın diversant qrupu tərəfindən Azərbaycan ərazisində həyata keçirilən diversiya və keçid yollarının növbəti minalama cəhətləri Azərbaycan hərbçilərinin və gələcəkdə mülki insanların həyatı üçün ciddi təhlükə ola bilərdi. Azərbaycan-Ermənistan, Azərbaycan dövlət sərhədində gərginliyin danışıqlar yoluyla aradan qaldırılmasının tərəfdarıdır və iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası ilə əlaqədar beynəlxalq ictimaiyyətin çağırışlarını dəstəkləyir. Azərbaycanın sərhədlərinin pozulmasına yönəlik cəhdlər yol verilməzdir. Ermənistan iki ölkənin sərhədində gərginliyin artırılmasına yönəlmiş əməllərdən çəkilməli və qonşu dövlətin sərhədlərinə hörmətlə yanaşmalıdır.